Salamlar dostlar, mən Rəşad Qədirov, 3D Hard Surface Artist. Bu dərsi yazmaqla oyun sferasına, yəni kompüter oyunları üçün, mobil oyunları üçün modelləri düzəltməyə maraq göstərən hər bir şəxsə bunu etməyin yollarını, yəni sadəcə prinsiplərini başa salmaq üçün yazmışam. Bu iki hissədən ibarət olacaq dərsimizin birinci hissəsidir. Hansında ki biz base mesh düzəldib, yəni bazı modelini düzəldərək ZBrush proqramında onu bu hala gətirdik. Kim bəyəndisə like etsin, bəyənməyənlərin canı sağ olsun. Zəhmət deyilsə, əgər mümkünsə yazardınız kommentdə nəyə görə bəyənmədiniz və mən də öz səhvlərimin üzərində işləyərdim. Buyurun, tutoriala baxın və sizin gələcəkdə etdiyiniz hər bir uğurunuz nəsə eləmişsinizsə, Facebook səhifəsində mənə göndərə bilərsiniz. Mənlə bölüşün, mən çox şad olaram buna. Buyurun, tutoriala baxın. Salam dostlar, salamlayıram hər birinizi, xoş gördük sizləri Fantasy Dagger tutorialında. Bu dərs ərzində mən çalışacağam sizin hamınız belə deyil, rahatlıqla başa düşəsiniz ki, ümumiyyətlə, axır vaxtlar mən görürəm game dev-ə çox adam maraq göstərir, çox adam bu işlə məşğul olmaq istəyir. Amma mən bildiyimə görə Azərbaycan dilində bu sahədə tutorial çox azdır. Ona görə çalışacağam maksimum dərəcədə Azərbaycan dilində danışım. Bacardığım qədər terminləri Azərbaycan dilində tərcümə edib deməyə çalışacağam, amma yenə də söz vermirəm, çünki hər bir sözü Azərbaycan dilində demək artıq çətin olacaq, çünki ən azından o sözlər yoxdur. Deməli, bugünkü dərzimizdə biz belə bir basic, simple bir, nə bilim, çox sadə bir qılınc yox, buna deyirlər. Bu dagger də bıçaq kimi bir şey düzəltmək istəyirik. Deməli, forma çox basitdir, çox no, amma burada bir iki şey də atmaq, belə elementlərdir. Ortada deşiklər var, yəni yüngülvari çətinlik var. Yüngülvari nə isə başa düşmək üçün yenə də bəs edər məncə birinci dəfə üçün. Bu mənim ilk dərsimdir. Ümid edirəm ki, yaxşı olar, staffdan yaxşı qarşılansa, biz bunu davam eləyərik, yeni dərslər yazarıq, nə bilim, bəlkə də daha böyük layihələr görərik bizi bir yerdə. Deməli belə, bizim planlarımız nədir? İlk növbədə biz base mesh, yəni bazıvı bir model düzəldəcəyik 3D Max proqramında. Mən 3D Max-dan istifadə edirəm. Əgər siz başqa bir 3D paketdən mən elədiklərimi təkrarlaya bilsəz, misal üçün məndə burada Blender olmalıdır, səhv etmirəmsə. Aha. Vot, Blender var məndə. Mən ikisindən istifadə edirəm. İndi Blender-də təzə başlamışam. Hələ ki normal gedir. Biraz başqa olduğu üçün 3D Max-dan gəlməyə biraz çətindir. Deməli belə. Başlayaq. Burada deməli base mesh edirik 3D Max-da. Bundan sonra biz ZBrush proqramında sculpt edəcəyik. Yəni əgər fikir verdinizsə, o bıçağın üstündə çoxlu-çoxlu mikro balaca detallar var. Həmin o balaca detallar da ki, olmasa o həmin o modelin 1 qram mənası da olmur. Mənə də gəlir. Deməli belə. Keçək tutoriala. Yəni belə, bu detalları deyirəm dostlar. Görürsünüz burada qırıqlar var. Düzdür, bunların hamısını eləməyin mənə gəlir, mənası yoxdur. Mən ikisini eləyərəm uzaqbaşı. Qalanına gəlir, istəsəz siz eləyərsiniz, istəməsəz də ki, belə də qəşək görsənir. Nəsə, başlayaq play-dən dostlar. Ümumiyyətlə, mən demək olar elədiyim indiyə qədər bütün modellərin hamısı desəm yalan olar, amma bəlkə də bir 90% elə play-dən başlayıb. Çünki belə deyək də, ümumiyyətlə, hər şey eləncə nədir?
İndi dostlar, bu belə deyək də kritik bir şey deyil. Bizə əsas bazlı bir forma almaq lazımdır. Yəni görsəz ki, mən nəyisə əyri eləyirəm, nəyisə yaxşı eləmədim. Ola bilər, siz istəsəz, deyək də, daha da yaxşı alınmaq üçün daha da belə deyək də gözəl bir vəziyyətə gətirib çatdıra bilərsiniz onu. Lap yaxşı olar, mən sevinərəm. Sadəcə mən bunu tutorial sizin anlamanız üçün elətdiyim üçün mən elə gəlir, beləcə kifayət olar. Mən orta tərəfi, yəni bu hissəni mən belə bir çərçivə alıram. Yəni burdan baxsaq, görürsünüz düz gedir. Yəni düz hissəni aparıram burada. Anlamanız üçün. Belə deyək, keyboardda da mən nə işlədirəm? Deməli, ümumiyyətlə sizin bazı bilikləriniz varsa, yəqin ki, onu bilirsiniz. Deməli, vertex, edge, border, polygon və element. Bunları dəyişmək üçün 1, 2, 3, 4, 5 düyməsindən istifadə olunur. Mən elə onlarla da bunu dəyişirəm. 1, 2, 1, 2. Ancaq 1-dən 2 istifadə edirəm. Deməli, başqa da ki, 2-ni seçdikdə biz yeni poligon əmələ gətirmək üçün shift-i basdıyıb, basıb saxlayıb move etmək lazımdır və istədiyimiz yöndə biz yeni poligon əldə edəcəyik. Başqa da ki, hələ ki, heç nə istifadə edəməmişəm. İstifadə etdikcə çalışacağım ki, yadıma düşdü deyim hamısını. Yəni, ideal deyil. Onu mən bilirəm ki, ideal deyil. Həm də bu ideal olmasına ehtiyac yoxdur. Ümid edirəm ki, mahnının səsi çox bərk deyil. Həm də mənə gəl kompozisiyadan almaq olur sonra. Mahnını mən sonradan yox, elə indidən qoymuşam. Özüm də qulaqsam. Niyə ancaq siz qulaqsmalısınız? Həm də biraz darıxdırıcı olmasın proses. Ümumiyyətlə çalışın, belə deyək də. Bu işdə elədir ki, adam çox, doğrudan da çox tez bezə bilər. Yəni, nə isə edirsən, sonra görürsən ki, doğrudan da becirsən, verirsən, ürəyin sıxılır. Və ümumiyyətlə, mən fikir vermişəm, çox adamda elə bu işləri, ümumiyyətlə, məşğul olduğu işini çox vaxtı helən üçün atır. Ya bezəndə, ya görür ki, nəsə alınmır, doğrudan da elə bezir, axırı işindən vazgeçir, amma bu heç də yaxşı bir şey deyil. O çətinlik, bir anda bir çətinlik var, o çətinliyi əgər yola versəz, hər şey də gələcəkdə çox yaxşı alınacaq. Çalışın ki, o çətinlik sizi yıxmasın. Burada da elədir. Mən çox illərdir bununla məşğulam. Və belə deyək də, artıq bu iş mənim üçün elə bir şey olub ki, necə sizə baş salım. Yəni, fikirləşmədən eləmək, yəni onsuz da fikirləşirsən, hər bir adam fikirləşir, bu topologiya necə qururum, bunu necə eləyim, onu necə eləyim. Hamı fikirləşməlidir, yəni fikirləşməsək biz adam olmarıq. Amma yenə də bir demirsən ki, ay bunu necə eləmək olar, o filan şey haradaydı, filan şeyi mən necə eləyirdim, bunlar hamısı keçəcək. Yəni, olan bir şeylərdir, hamısı sonradan keçir. Hə, mən nə edəcəkdim, fikrim söhbətə qarışdı. Burada bir artıq poligon var, mən yenə də gəlir, onsuz da biz hər şey edə bilərik. Burada dəqiqliyə eləməyə ehtiyac yoxdur. Baxın, burada mən hələ ki eyni şeylərdən istifadə edirəm. Yəni shift, basdım, saxladım, çıxartdım. Başqa heç nə. Dostlar, hamınızdan da xahiş edirəm. İndi inşallah bu videonu yükləyəndən sonra fikir vermək istəyirəm ki, siz komentlərdə yazın, nədə mən səhv buraxmışam, yəni başa salma. Ola bilər, bəlkə də işimdə də səhv buraxmışam, siz mənim elədiyimdən daha rahat üsul bilirsinizsə, onu da yazın. Niyə də yox, mən də hələ də öyrənirəm, ömür boyu da öyrənəcəm.
adı mələ təzə başlayanda öyrənməyə, yəni bir adamın tutoriallarına baxırsan, görürsən ki, filan şeyi bir cür eləyir. Bir adama da baxırsan ki, tamam başqa üsuldan istifadə eləyir və orada özün də müqayisə edirsən, görürsən ki, aha, bu niyə belə şey eləmir, mənə ya belə daha rahat olar. Olur da, indi kiminsə belə deyə də üsul çətin olsa da, uzun olsa da, o bunu, bu ona daha rahat gəlir. Məndə də elə şeylər var. İndi mən sizə öz işlədiyim üsulları sizə göstərəcəm. Belə çalışacağam ki, siz də sizə başa salım işləmə prinsipini. Çox adam lapmır indiyə qədər, ora çataq onu orada deyərəm. Kirbel söz onsuz da hər yer belə deyil, burada hələ də düz deyil, yəni ideallə. Ümumiyyətlə, mən sizə rəssamı da göstərmək istəyirdim. Deməli, Betty Junk yox. Deməli, bu, Becca Halstead belə də adı. İstedadlı rəssamlı işlərinə baxdım. Ümumiyyətlə, bunun adından elə nəzərə aldım ki, elə bunu düzəldik bir yerdə. Elə Beginner Dagger adı da belədir. Burada bir çox elementlər var, hansılar ki, mənim doğrudan xoşuma gəldilər. Yəni burada həm xırda elementlər var, mikro detallar var, balaca detallar görürsünüz və belə bir şeyləri sculpt eləməyi öyrənəcəyik. Sonra yüngül var, belə çətin topologiya var. Çətin deyəndə yəni də yəni simple bir şey deyil, sıradan bir şey deyil. Görürsünüz, ortada deşiklər var. Sonra burada da bu deşiyi yəqin ki eləməliyik, çünki burada belədir, burada belədir. Üçüncünü eləməyək. Üçüncünün əvəzində çalışarıq özümüzdən başqa bir nəsə fikirləşək. Bu hissədə taxtadır. Yəni axırda Substance Painter-da biz sizlə tekstura eləyəndə belə deyək də bir nəsə bir raznobrazi olacaq. Üzr istəyirəm. Yəni dəyişkənlik olacaq. Çalışarıq bu belə deyək, bu dəmirləri, voltları başqa rəngdə eləyərik. Ortası görürsüz daha belə göydür. Yəni çalışacağıq burada daha çoxlu-çoxlu elementlər istifadə edək ki, bacardığımız qədər ilk dərsdə daha çox öyrənək. Dostlar, hələ ki mən sizə dediyimdən başqa heç nə istifadə etməmişəm. Bir də mənim bu dagerdə xoşuma gəlməyən bir dənə yer oldu. Yəni bir nüans mənə ləzzət eləmir, xoşuma gəlmir. O da ki, belə deyək. Burada görürsünüz, bu çox düzdür. Model olaraq, yəni fikir versən, bu yəni kəsilib, bu Photoshop-da çəkilib. Və burada doğrudan da çox düzdür. Bu sadəcə bu beləcənə qoyulub, buradan kəsilib. Bu modeldə doğrudan da çox pis görsənəcək, düz olmalı. Mənə elə gəlir ki, doğrudan çox şit ya da belə sünilik olacaq bunda. Ona görə də mən çalışacağam onsuz eləyim. Amma yenə də onu da göstərəcəm. Yəni necə görsənə bilər. Özümüz fantaziyamızı işlətməmişəm. Heç bax fikirləşməyin ki, burada belədir, burada belə eləmək lazımdır. Ona görə də çalışın, özünüzdən də nəsə əlavə edəsiniz. Sizin özünüzə də xoş olsun. Mənə gəlir 2050 bəst. Həm də yadda saxlayın, modifikatorlar yəqin ki bilirsiniz, az da olsa başımız çıxır və 100% sizin, 100 də olmasa 90% hər birimizin simetriya modifikatorundan anlayışı var. Yəni ki, bu başlanğıcda elə bütün tutoriallarda bunu başa salırlar ki, yəni əziyyət çəkməmək üçün bundan istifadə edin. The whole world at our feet.
gəlin buranın belə, həm mənə də rahat olsun. Başqa işlərdə işlər yoxdur. Belə dostlar, bazı hazırdır. Baxın, görürsünüz necə pis görsənir. Düz. Nələ davamını eləyəndə başa gözünüz hər şeyi görəcəksiniz. Gəlin elə yerindəcə mən sizə belə deşiklərin eləmə üsulunu göstərəm. Eləmə üsulundan üsul çoxdur. Mən sizə öz üsulumu göstərəcəm ki, mən necə edirəm. Mən volümdən istifadə etmirəm. Mənim zəhləm gedir volümdən. Bir də dostlar, həmişə çalışan silindr düzəldəndə, yəni belə bir obyekt düzəldəndə elə bir say seçin ki, tərəflərin sayını 4-ə bölünsün. O sizə çox kömək eləyəcək. Yəni ki, bax, belənin içinə 4 tərəfi eyni 4 yerə bölünsün. Doğrudan da çox kömək olur. Bu heç arada, bəlkə də kimsə başa salıb, mən rast gəlməmişəm, sadəcə mənim özümə çoxlu kömək olub onun. Ona görə deyirəm. Mənim belə. Mən mobil tərəfdən işləyəcəm. Ataş. Ataş eləyək, bir dənə ataş. Gəl bura, bura. Flip, flip, flip. Anadır da flip. Bax, flip. Bax, beləni çıxan. Deməli dostlar, neynirəm? Sonra sadəcə mən bunu freeze eləyəcəm. Görsünüz. Həm səliqəli. Mən də bilmirəm niyə mənə belə rahatdır. Qısa kap. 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 Bunu eləmək daha rahat olacaq. Belə. Gördünüz olsa. Ümumiyyətlə bunu da delete eləyək. Ne diyor? Hələ yox. Ümumiyyətlə mənə bu özü lazımdır. Bu hissədə. Sən arası burada eləyərik. Vəli. Sonra belə bəsdən. Belə. Mənə yer hazır. Bu xətlərlə sonra işləyəcəyik, daha səliqəli olsun deyə. Amma hələ ki hazır. Sonra dostlar, biz nə eləməliyik? Deməli belə, indi biz bunu high poly vəziyyətə gətirməyik. High poly deyəndə, ümumiyyətlə biz bazı model üçün işləyirik deyə. Bizə onsuz da bunu layaqlı bir güdə gətirmək lazımdır. Həm də buranın düz olmağı hələ də mənə səbəşdir. Eləyirik necə?
Səhv edilməlisə, yox, düzdür. Bura qalır. Üstədə bəyənmiş. Gələk dərəcəni aşağı qoyub, baxdasımız o yerdən, onda daha yaxşı olardı. Səhv etmirəmsə, çox. Problemlər onsuz olacaq. Deməli, belə. Çafır. Dostlar, deməli, əgər istəyirsinizsə, hər biriniz, məndə hələ yoxdur, mən Windows təzə yazmışam. Deməli, Quad Chamfer adlı modifikator var. Onu alıb sonradan, yəni o pullandı. Düzdür, crack-ı var internetdə, amma yenə də mən burada tutorialda deyim ki, siz nəyəsə crack-ınız qaç edəcəksiniz. Hələ bir ki, mənim maksim elə indi alınmadı. İndi crack-siz istəyirsiniz də, yəni öz chamferin maksim pis deyil, babaqdır. Mən özüm həmişə bundan eləmişəm. Bura eybəcər olacaq. İndidən bilirəm ki, eybəcər olaraq. Belə. Burada eybəcərdir. Olmağı daha yaxşı olar. Sonra burada ümumiyyətlə bu tapalı yaman belə eləyərdim. Belə daha da çək olar. Mənə gəlir. Daha yaxşı olar, hələ burada da dəyişəcəyik. Problemi gözləmirəm, amma yenə də biləm ki, nəsə olmalıdır. Çafır. Bu nəyə bəran üçün olur mu bilmək? Nəsə, turbosumu istifadə edək. Bax, bura. Ara baxmadım heç. Yoxsa, yox, nəm aldı. İstədiyimiz formanı aldıq dostlar. Burada nəyisə buraxmışıq, səhv etmişik. Mənə elə gəlir ki, o sadəcə bunu səhv et. Dəhmət deyəsə imkan verir. 4, hə, bunu səhv et. Bunu səhv edir. Çox, çox dostlar, hazırdır. Tərəf hazırdır. Mən qlamosu da hamısını bir rəng edəcəm. Ona görə də indidən play. Default şeydən. Play axırda elə ya. Bir aspektləri artırmaq lazımdır. Artıq bunu az öyrənmişdim. Müşət eləməsin, deyil mi? Zolayın spoyu. Çox. Belə düz. Mən bunu yenə də deyəm. Burası göstərmək üçün ki, yəni, biraz sinir
Bizdə yenə də əlilik anı burada yüngül var. Amma yenə də gəlin burada edək. Belə. Naborot, əksinə. Xoş gəlmədi. Aha, bax, yenə gəlir biraz. Biraz, çox yox. Həla. Mənə yəki buranı da biraz... Belə çox itidir. Biraz fantasy dəqiq olduğu üçün, biz də biraz fantasy edək. Özümüz üçün bəra fantasy edək. Burana olub yaxşı. Aslında çox problem yoxdur. Doğrudan da çox problem. Bunda mənə yoxdur. Böyle bir şey var da hamısı düzələn şeylərdir. O, yəni içərdən olmasaydı, ancaq üstdən geçsəydi. Biz Campus Club etmişəm deyəli, içərdən də var. Cut. Ona görə də belə bir şey mənə gəlib. O da ki, qorxulu heç nə yoxdur, onsuz da düzələcək. Harada düzələcək, necə düzələcək, o da ki... Gəyəkən. Yox, heç bir qorxusu yox. Düzələcək. Mən bunu yox eləyərdim burada. Buradan da yox eləyərdim, buradan da yox eləyərdim. Nəysə, nədə ki, boş şeydir. Onu uzaq başdan olsa yox eləyəcəyik. Deməli, belə, keçdiyi asan. Bu, ümumiyyətlə, çox asan bir şeydir, bu hissəsi. Çünki, oradan primitiv bir şeydir də. Cilindr, cilindra gedir, ancaq cilindrda görürsünüz. Sadəcə forması dəyişir. Bu hissədə biraz düz bir yer gəlir. Qoşulur bunu. Sonra da taxtasını ayrıca eləyəcək. Kisəm, başlayaq. Qədər yaxşı da. Mən burdan da baxım buna, çünki görməsəm ola bilər ki, yenə də rəssam çəkib, əziyyət çəkib, əziyyət çəkib, amma yenə də hər şey ola bilər, belə model baxımından pis görsənə bilər. Ona görə də siz həmişə özünüz yenə də baxın. Bax da. Fikir versiniz, bu ortada deyil, biraz yanadır. Amma biz bunu yəqin ki, ortaya verəcəyik yaxırda, son olaraq. Aha. Bu isə yumrudur. Yumrudur. Bu isə düzdür. Mənə də gəlir. Gedək.
belə düşünmüşəm ki, biraz da bu hissədə biraz çantı işlədər, çünki çoxuşdur bələdi. Yoxsa əşək, əsasda biz işlədək, bizdən nə gerək. Daha işə bir dənə boks lazımdır bizə. Boks, sadə bir boks. Yəni, burdan çıxacaq da hocam. Boks, boks, boks. Belə bir şey. Qıza, bu alan mən belə də çox danışmıram. Əsas fikrim işlədi. Yenə də deyirəm, əgər kiməsə, nəsə ümumiyyətlə, tək bu tutorial ayıd yox, nə sualınız oldu, mənə yazın. Yazanlar var, hər birinə də böyük ümumiyyətlə cavab verirəm. Çünki mənə də oradan xoşdur. İstəyərəm ki, ümumiyyətlə, cavanlarımız, ümumiyyətlə, nəinki cavanlarımız, qocalarımız, qocamanlarımız bu işlə maraqlansınlar. Mən də tərəfi yoxdur, kim olur olsun, mən həmişə bacardığım kömək eləməyə çalışıram. Bu da biraz belə. Belə. Bu hissədə dedim də, mən belə eləmək istəmirəm buradakı kimi. Artıq var da. Düzdür, əslində bunu çəkən xanım onu nəzərə alıb ki, yəni estetika baxımlarında burada da var, burada olsun. Amma mən istəyərəm ki, axırda tekstura da sizə ayda, biraz bundan çıxdım, nə deyəcəkdim. Mən teksturada sizə emissiv mapı da başa salım. Belə işıqlanan bir oblist olsun. Bura bir kristal kimi bir şey qoyarıq. Və həmin kristal belə işıq saçar. Güələ belə sehirli bir şeydir. Belə bunun özünə də simetriya versək, afotolog da yoxsa olmaq təzim araşı çıxartmaq. Sıfırdan sıfırdan atar, düz ortadan. Düz sıfırdan. Yəla. İndi mən bir şey maraqlı, mən bunu ortaya aparım yoxsa yox. Nə mənada? Yəni, bunu birləşdirim, buradan belə bir keçid olsun, yoxsa yox, ehtiyac atmaya gəlir o. Mənasız vaxt etkisi. Həm də nəsə, sonda olan poligonlar gələcək də. Ona gələ ehtiyac olacaq. Game Dev'də oyun cəhətdən də həmişə siz bilirsiniz ki, poligondur, teksturadır, bunların hamısı kompüterin yaddaşına çox böyük yükdür. Ona görə də hər şeyi maksimum dərəcədə minimum istifadə etmək lazımdır. Yəni, eybəcərləşməmək şərti ilə də, yəni nəyəsə körləmamaq, keyfiyyətdən aşağı salmamaq şərti ilə minimum istifadə etmək lazımdır. Kiçik bunun taxta hissəsinə, taxta hissəsində elə boksdan eləyərik. Çünki bu özü, belə deyim, bu unsur əzilib üzülmək üçün bizə bir bazı bir model lazımdır. Bu ZBrush-da işləyənlər, labiyyərə yaxşı işləyənlər, mənim dostlarım var, hansılar ki, o işləri unsur ancaq elə demək olar ZBrush-da keçir. Və onlara daha rahat olar, çünki onlar elə orada atacaqlar bunu edəcəkdir. Mən onu çox işlətmirəm deyə. Mən daha çox işim Max-dadır. Məndə, deməli, hard surface artist, yəni sərt üzlərin rəssamı, belə deyək, sərt üzlər, sərt. Yəni, başa düşəsə, başa da ala bilməyəcəm. Yəni, ancaq belə də möhkəm bir şey olanda da. Amma dostum var, hansı ki, ancaq personajlarla məşğuldur. O demək olar, heç Max-a mayaya girmir. Onun elə bütün həyatı ZBrush-da keçir. Thank you.
Belə. Mən də deyirəm bunlara görə, ortanı da seçmişəm, səhvən. Bax belə. Əla. Buranı da, fikir verirsəz bu, yəni meta taxta bonusunda boltlar varsa, deməli bu iki tərəfdən birləşmədir də. Ona görə bəyən ekstra da eləyək. Bu bir illüziya yaradacaq ki, iki tərəfdən birləşməli. Biraz bəs edir. Aha, ya da buna da çamfır versene. Most bu da haradasa yox standart jumper verəm ola bilsin standartda çevirdik təzim o birsinə. Bu hissə yaxşıdır, bura yaxşıdır. Bir dənə üstü də düzəltmək lazımdır. Nəyə görə dedim ki, biraz üstü düz olsun, daha düz olsun belə. Belə bir şey. Burada daha eynidir əslində. Bura avtosumuz eləyək. Belə. Oda. Neynir oda. Oda sən neynirsən? Dostlar, burada bir problem var. O problemi düzəldəndən sonra bir daha görüşərik. Deməli, problem nədə idi? Bilmirəm nədə idi. Çünki söndürdüm yandırır, sonra düzəldim. Aha. Deməli, qaldı bu hissə. Bu hissəyədəki biz eyni üsulla, yəni bu üsulla belə çox gözəl base mişimiz alındı. Bura yazılan çıxıb. Belə dostlar. Əla, normaldır, pis deyil. Bu bizim bazı modelimiz. Ama heç buna biz vermədik onda. Həm də bunu ortaya çəkmək lazımdır. Belə, daha ortada olsa yaxşılara gəlir. Ya da necə var elə deyək, necə fikirləşir sistem elə yaxşıdır, elə deyək. Çox belə. Görür, heç bir əziyyət olunmadan elə deyək, nə qədər vaxt getdi buna? 38 dəqiqə. 8 dəqiqəni də götürsək ki, 8 dəqiqəsi danışıram, elə yarım saat. Yavaş-yavaş göstərə-göstərə. Pis deyil. Deməli, belə, daha üçün eynirik. Bundan sonra biz bunları export eləmək lazımdır. Bunları, deməli, export
Yəni mən sizə bir dənə papka Tutorial Dagger Blade OBJ formatında export edək. ZBrush proqramına. Dan. Sonra export selected. Edək P1. Yəni part 1. Dan. Part 2. Yəni vurub tutacağım da wood yəni ki belə olacaq. Export selected. Wood. Taxta. Belə dostlar. Keçək ZBrush proqramına. ZBrush proqramında adi bir qarlara. Sfera, sfera, любой sfera açaq elə. Sfera açaq. Import. Import eləyək. Tutorial Dagger. Plate. Belə. Subtool. Import. Import. Put. Belə dostlar. Çox böyük alındı. Niyəsə? Yəqin orada export parametrlarından nəsə problem var. Bir də burada wood problem var. Taxtada. Baxmamı yaddan çıxartmışıq. Nə problemdir o? Deməli, bu hissədə bizdə boşluğu var. Buranın əhəmiyyəti yox idi. Amma yenə də. Ay, yox, cancel, cancel. Mənə bu lazım idi. İşte. Budur dostlar. Qalanını artıq ZBrush-da edəcəyik. Yəni, nə skulp varsa, hamısı burada geçəcək. Belə. Onun da mənə də gəlir ki, iki hissəyə ayırsam, dərsə daha yaxşı olar. Onu da orada eləyərik. Ya da elə indi eləyək. Mən yaxşı eləyək indidir. Həli pauza edeyim, mən planşeti gətirim, sonra da onu eləyək. Deməli, dostlar, mən artıq planşeti qoşdum. Biz indi bu sculpt-da başlayırıq. Dərsimizin sculpt hissəsinə. Ümumiyyətlə, mən fikirləşdim ki, dərsimiz ümumiyyətlə olaraq iki hissədən ibarət olacaq. Birinci, high poly sculpt-un qutarına qədər. Yəni, high poly polymer modelimiz hazır olana qədər bu birinci hissə olacaq. İkinci hissədə artıq mən nə baxsa vaxt eləyib, ikinci hissəni davam edəcəm. Onda bizdə olacaq nə? Tipologiya və tekstura. Və ümumiyyətlə, elə birinci dərsə atım və görüm feedbacklərə baxmaq istəyirəm. Görüm cəmiyyət tərəfindən, sizlər tərəfindən necə qəbul olunacaq bu dərs. Əgər görüm ki, bəlkə də ola bilər mənim dərsi başa salmağım, ümumiyyətlə işləməyim sizin xoşunuza gəlməsə,
Bəlkə də elə bu işi davam etməyə ehtiyac yoxdur, amma görüm ki, siz tərəfdən maraq var. Onda mən bunu davam edərəm, hələ sonra başqa tutoriallarda edərik. İnşallah yaxşı olar. Deməli dostlar, keçək zebraş proqramına. Şəkildə gördüyümüz kimi, deməli bu hissələr bizdə çox düzdür. Görürsünüz, bizə rovna gedir, icaldır. Amma şəkildə elə deyil. Rəssam onları göstərib ki, yəni buralar bu hissələr, yəni bura bizdə əzgindir, elə bir əzilmiş kimidir. Bu belə bir illüziya yaradır ki, yəni qılınc, yəni bu bıçaq təzə deyil. Yəni xeyli vaxt istifadə olunub, həmin istifadə olundan sonra da gəlib çıxıb bura. Belə bir şey. Başlayaq dostlar. Nə edirik? Deməli bizə Divide. Yetər. Əladır. Tamam, məni tüm dynamic brush-dan istifadə edəcəyik. Buralarını əzməyə. Belə edək də, mən burada yaxşı material qoyum. Siz yaxşı görə biləsiniz deyə. Simetrə qoşuludur, arxa tərəfə dəşdir. İkinci dəfə əziyyət çəkməyimizə ehtiyac olmayacaq. Dediyim kimi, bu hissə onsuz da bizdə əzildi. Görürsə, heç bilinmədi orada nə var idi, nə yox idi. Eləcə də bu hissələr. Hələ ki, yalnız bir brush-dan istifadə edirəm. Trim Dynamic. Kanal salıqdur. Nədir? Belə dostlar, bu hissəni bitirdik. Gəlin biz sizin də bu qırıqları düzəltməyə çalışaq. Mən bunu maksimum eləmədim. İstədim çalışım, mən özüm də burada eləmək istəyərdim bunu. Mən də burada flatım olmalıdır. Flatım. Bu brushlar, bu orq flatım, bu pulsuz brushdır. Yəni, ofisiyonu pulsuzdur. Heç ağzını almağa ehtiyac yoxdur. Gidib saytdan götürülə bilərsiniz. Gidin buradan. Seçirik trim dynamic-i. Yəni, birini də burdan eləmək olar.
qıdasını eləyək, qıdasa. Belə dostlar. Belə. Daha sonra biz eləməliyik bu qırğıları. Yəni bununla bunu birləşdirək bizdəki yəni olmalıdır orada. Bir belənçinə burada. Yuxarıdakı ehtiyac yoxdur, bir anlattan ayarıq, bəsdir. Orpcrux. Yox, Orpcrux mənim ya, gələn. Orp slash curve. Tərəfdə poligon azdır, amma mənə gəl, onunla heç bir əhəmət olmayacaq gələcəkdə. Üzür istəyirəm. Bu... Stöp ümumiyyətlə mən... zəyif tərəfindir. Nə mənada? Yəni belə şeylər mən çox tərəməmişəm. O qədər silah düzəlmişəm ki, yəni belə silah yox. Qılıncın qırılmağıdır mən belə deyilə. Gözümə də təbirəm, çünki eləməmişəm. Bu bəlkə də elə birinci mənim optumdur o işdə. Şəkildə ki, göz qabağında olmadığımdan hərdəxan. Gəlir bu hissələr. Şəhətləyəm. Yox, belə yox. Baş polis. Belə bir sürət. Orta da biraz əziyi oldu. Hoşlanmaz, daha da gözəl gözlənər. Ümumiyyətlə, mən istəyirəm, orada özümüzdən daha çox elementləri əlavə edəyərik. İstəyirəm. Thank you.
qəşəng. Ortasında da burada hamred var. Belə bir element istifadə etsək necə görsənir? Mənə elə gəlir qəşəng görsənir. Obyekt o qədər böyükdür ki, məndə bu qədər sahəni edib yoxlamaq olar. Necə görsən necə. Elə dik edirəm, mən silin balacadır sahəni edirəm. Kifayət. Intensity biraz artıraq. Belə bir şey. Hayda gəldi, pis görsənmir. Ona görə də eləsək daha qəşəng olar. Dəyəmişim, axıra da belə eləyəm. Belə. Belə. Sərgəsiz olur gün gün var, amma yəni fərq etməz. İstəyirəm biraz zəng gəldiyi üçün nəsə oğlum. Deməli, mənə gəlir qəşən görsəndir. Sadəcə indi kənarlar çox belə sərt bilinir.
Ona görə də biraz müştənir. Biraz keçid plavlı olsun. Platonun işləri biraz orq platon daha gözəl verir, mənə gəlir. Hə, bu daha yaxşıdır. Hər yerə belə eləsək, qalqış en qarşılaşır. Üstədə mənim nəsə xoşuma gəlmədi. Aha. Buranın dynamikini verib, sonradan flat işlətmək olar. Tələf çox oldu, biraz əz işləyirsə yaxşı olur. Belə qəşəngdir. Mənə gəlir, üst tərəf belə qəşəngdir. Bundan sonra bir var, belə deyək, çızıqlar atmaq lazımdır. Bəlkə bundan yox. Bunu elə məndə hazır. Belə orq ümumi köçürləndə hamısı içində gəlir. Aha. Belə bir şeylər olanda burada avtomasking var. Back face mask. Belə. Belə dostlar. Nəsə əldə etdiyim mənə elə gəlir. Mənə elə gəlir ki, pis deyil. Biraz əzəntilik. Belə. Bəli çəkilək, ödəmləyək, bir bu hissənin üstündə çalışaq, buranı. Yəni gəlir, ümumiyyətlə, bu hissə biraz aşağı oldu, onu yuxarı qalacaqlaşdı. Hə, o belə. Buranı bitirdik, keçək bura. Buranın... Niyə birə eybəcərdi? Ha, bildim niyə birə eybəcərdi. Çünki mə
həmin islayını keçirtmədən mən buraxdım onları. Ona görə onu da söndürmüşdüm, heç bir yandırmamışdım ona görə. Heç nə olmaz, bizə nə lazımdır. Burada da çox böyük bir şey yoxdur. Amma yenə də eybəcər görsən də belə olmaz. Ona görə də biz bunu bağlayaq. Hələlik pauzanı basım, təzədən eksport edeyim, import edeyim. So dostlar, yenidən eksport elədim. İndi daha yaxşıdır. Görürsünüz, topologiya daha qəşəngdir. O mənim səhvim idi. Deməli, dur basımızda isolane orada var. Biz boyu onu keçirdməsən, yəni bu cür bir şey alırsan. Burada da çox bir şey iş yoxdur. Mən ümumiyyətlə çox çalışıram, güc verməyim hər şeyə. Basit bir şey cəldi, bizə bəs eləyər. Əsas odur, anlayış olsun. Siz özünüz artıq istəsəz buradan əpürün, belə-belə xırda-xırda oynayarsınız, nəsə cəldərsiniz, necə istəyirsiniz görmək, elə bir şey də eləyərsiniz. Amma mənə bu prinsipial olmadığımdan, posta işin prinsipini başa düşməyimiz vacib. Necə işləyəmdir? Biraz polikona ehtiyacı var. Simetranı söndürək ki, hər yerdə təkrarlanmasın, ağını çıxardırıq yoxsa. Burada cüzdüklər də olsa olar, belə bir şeylər də olsa olar. Fantaziyalı işə salın və necə görürsünüzsə bunu, elə deyirəm. Mən deməyim də deyil ki, mən burada cüzdük atdım, ola bütün siz burada atmaq istəyərsiniz ya burada atmaq istəyərsiniz, öz işimizdir. Necə istəyirsə elə deyirəm. Çünki aldı bu yerə, mən burada belə deyirik. Rubble. Mən burada bunu istəyirəmdən. Belə bir daş qoyaq. Onu da emissivlə mask eləyərik birinci. Yəni bu bir modelin üstündə olacaq bir şeydir. Emissivdən biz bunu parıldadacaq son variantda. Oyunda da yerə görsənəcək. Mən heç düz brushdan eləmədim bunu. Mən bunu craftdan eləmədim, amma yenə də. Belə. Belə bir şey dostlar. Mirvari də cızıq ata bilərik. 2-3 dənə yerdən də əlavə. Onun da üstünə ata bilərik istəsək.
Keçək taxtaya. Həm belə maraqlı yerinə, bəlkə də. Çünki biraz fərqlənir elədiklərimizdən. Mən ayrı görmək istəyirəm. Burada mən yoxdur, bax. Təzəsini yazmışam, nə deyirlər, zəbraşım. Orada elə idi ki, mən bunu seçirdim, burada basanda izolyovu çeyirdi, ancaq bunu görürdük. Amma burada yığışdırı var. İzolyovu var burada deyəsən, düyməsi olmalıdır, tutsa mən hiç bilmirəm, haradadır. Hiç vaxt istifadəyəmir, çünki həmcə oradan basırdım. Bu ZBrush proqramına mən bəlkə də 5%-ım bilmirəm. Yəni, boynumu alıram. Amma mənim işimə yarayacaq hissəsini mənə nə lazımdır? Misal üçün də və bu. Yəni, burada mən istifadə elədiyim bu hissədə olub, burası olub. Sonra, ümumiyyətlə, dərsin axında göstərirəm bu hissəsi idi və burada olmalıdır yer. Yəni, bir də qıraqlarını, kənarlarını, yüngülü var, əzmişəm, çünki metaldır. Metal əzilə bilməz çox. Yəni, arujeni metalda. Fantezi yox, amma bu reallıqda biz hələ də əzilmir o tapancalar. Mən artıq konsept mənim ağlımdan, yadımdan çıxıb belə özümdən eləyirəm hamısını. Fərqi yoxdur, siz istəsəz konsepti baxıb birə-birə eləyə bilərsiniz. Mənim ama buna eləyək də həm də vaxtım da məhduddur. Öz işlərim olduğundan bacardığımı eləyirəm yenə də. Belə. Yox, Clay Wolfman yox. Yəni də mən artıq ağacın, taxtanın birinci öz formalarını verək. Onun üçün bunu istifadə edək. Mənə orada nə var idi? Mənə bura. Bir, iki, birim düzdür, bir də biraz burada. Biraz bu tərəfə. Okey, eləmçinə də qırarıq. Deməli, biri burada. Biri də haradasa bu hissələrdə. Düzdə. Deməli, belə. Oh. Krak, çox niyəsə.
Silverin o qırıqların başlanğıc hissəsini, yəni başlanğıcı oxşatmaq üçün yüngül vari çox eləyək. Belə. İşimiz hələ tamamlanmayıb. Bəziləri nazik, bəziləri qalın. Yəni çalışaq belə deyək, fərqliliyi olsun. Bəziləri belə qalın başlayıb naziyə keçə bilər. Bu hissəyə fikir verməyin, bu axırda düzələcək bir yerdir. Yəni, sadəcə bunu mən nişanlamışam ki, özümüz gözlə görək ki, burada bolt olacaq. Dostlar, bu hissələrdə belə bir elementlərdən istifadə edə bilərik. Yəni, səfərimizdə konseptdə var idi olar. Bəli, var. Plavnolistdən çalışıram, az istifadə edeyim. Yəni, biraz daha sərt edək buraları. Sərt dönüşlər olsun. En azından taxtadır. Taxtanın öz sonkalarıdır. Yəni, bəlkə belə bir şey də elədik. Həm də bu sizin ümumiyyətlə görürsünüz, bu dərs reallığa yaxın yoxsa belə deyək, bir daha çox fantasy dayır, yəni nağıllara nağıl belə deyək də elementlər var burada, yəni fantasy elementlər var, yəni real ağacdan uzaqdır bu teksturaları, daha çox fantasy ağacı oxşuyur. Elə elədir ki, var. Oxşuyur deyəndə. Yəni, biz o stildə eləyirik bunu. Yəni, bu hissəsini biz... Yəni, burada mən çox poligon istifadə edəməm. Yəni, bizə belədən baxmaqlı yox. Bizə belə bir görüntü varsa,
bu hissədən baxanda. Yəni bizə o kifayətdir. Həm də çox elədikcə, yəni bilmən kompüteri də gücə salacağam. İşim də mənim çətinləşər, ehtiyac yox. İstifadə edək burada Clay Build-dan. Belə. İstədiyimiz biraz hamarlayaq. Hamarlamaq üçün bilməyənlər üçün Shift və brushdan istifadə edirik. Shift-i basıb saxlayaraq brushdan istifadə edirik və smooth avtomatik qoşulur. Sonradan biz yenidən flatten daha da boltu da nağıllara belə deyək də biz elədiyimiz stilə yaxın olması üçün belə bir elementlərdən istifadə edək. Özür istəyirəm. Belə. Belə dostlar, keçdik növbəti bolta, save geçsin, aha, devam edək. Ümumiyyətlə, mən həmişə doğrudan da real obyektlər edirdim. Mənim xoşum gəlirdi. Son zamanlar mən belə nağıllar stilində obyektlər düzəltməyə keçmişəm. Bəzi obyektlər düzəltmişəm. O da ki, bizim özümüzün oyun layihəmizə lazımdır deyə yüklədiyim səhifə ilə o Darts Games bizim yeni oyun şirkətimizdir. Belə heç nə spoiler etmək istəmirəm hələ ki. Amma oyun çox maraqlı gözlənilir. Orada bir çox hal-hazırda trenddə olan mövzulardan da oyun adventure-dır. Amma doğrudan da mən özüm oyun oynayanam və işlədiyim oyun yəni bu layihəni yazanda mən bir çox indiki oyunlara, indiki yox, yəni ümumiyyətlə tarixə baxdım, bütün hansı oyunlar tanınmış olub, necə olub, hansı elementlər və mən onda qərara gəldim ki, belə bir oyun hal-hazırda doğrudan ehtiyac var. Bəlkə də o mənim belə deyək də fantaziyamdır, çünki özümün olduğu üçün mən də fikirləşirəm ki, yox, 100% lazımdır, bunu eləmək lazımdır, ola bilər. Amma mənə elə gəlir ki, yaxşı qarşılanacaq cəmaat tərəfdən. Nəinki Azərbaycan, bu oyun ümumiyyətlə daha çox dünyada bizi tanıtmağa, Azərbaycan oyunu kimi dünyada tanınmağını istəyirik. İnşallah da ki, alınar. Yəni, orada da görərlər ki, bizdə bir neçə belə oyun şirkətləri var, bizdə keyfiyyətli məhsul cəldə bilirik. Çivə edilsə, mən ən çox ağacın üstündə işlədim, çünki belə baxanda dəmiri siz özünüz də rahatçıqca eləyə bilərdiniz. Mənim onu eləməyəmə ehtiyac yox idi. Birini göstərsəydim, qalmamışsın işləyərdiniz. Amma ağac mənim gözümə daha mürəkkəbdir. Daha çox eləməklər.
Yəni ona görə də daha çox işləmək lazımdır, daha çox çətinliyi var. Yox, burada səhv elədim. Aha, belə. Burada da biz bəzi elementlərdən istifadə edə bilərik. Yanları biraz mürəkkəbləşdirək, forma daha biraz başqacır olsun. Arada belə deyək, buranı eləyəndən sonra, yəni bura biraz fərqli olsun deyə üzməsinəməzim, tutorialda biraz fərqliliyi var, yəni əsas başa salmaq, amma yenə də başa biraz fərqli, qəşəng olsun, niyə də yox, biz simetriyanı keçirdik və bəzi yerlərdə başqa elementlər istifadə edək və belə bir illüziya yaransın ki, bunlar heç belə düzəlməyiblər. Normaldır. Yəni, yəni normaldır. Çox, normal. Arxamda sonra eləyəcəyik. Gəlin, burada artıq simetrə seriyədə başlamışıq. Belə dostlar, çıxmışaq mürəkkəb formanı saxlayaq, taxtanın gözəlliyi yetməsin. Mən bilirəm, mənə də bu işdə belə tam profi deyiləm, amma yenə də nəsə alınmağa çalışaq. Heç qəşəng olmadı. Düz edir. Belə. Həla. Mənim xoşuma gəlir.
bu hissənin ümumiyyətlə bir dağdacıyım olsa da haradasa bir yer var idi. Nəsə keçək, ümumi baxışda bu haqda indirə görsənir, hə, bu hissəni deyirdim. Bax, burdan belə. Çünki bura elə bir ki, belə gəlir də, görürsünüz bura. Biz də çalışaq buranı elə göstərək ki, görürək yiyilib, ya didilib, ya nəsə belə bir şey. Bax, bu hissə. Özürüz, bax, buranı deyirəm. Onun üçün də biz istifadə eynədən, Cradle-dan köhnə və yaxanılmış fosfdur. Bu hissədə biraz qırıqlıq kimi, yəni tekstur olsa bilinəcək, ora yiyilmişdi, yəni rəngi fərqlənəcək bu anın. Belə dostlar. Belə, mənə elə gəlir ki, kifayətdir. Yəni, biz konseptdə olandan bəzi başqa elementlər də elədik. Qırıqları göstərdik. Burada yəni düz idi, bir başqa cür elədik. Nəsə burada əlavə elədik, nəsə burada əlavə elədik. Nə bilim, mənə elə gəlir ki, kifayətdir. Belə çiğnəm. İnşallah ki, xoşunuza gələr. Feedbackləriniz yaxşı olar və biz buraya heç xoşuma gəlmədi. Ha, o solo. Bu hissəni heç yaddan çıxartmışıq. Beləmədi. Geyintiləri
yerləşdirək, belə ümumilik bir hissi yaransın ki, yəni bunlar birdir. Okey. Səbəbə də çox detal yox. Birləşdirmək üçün mən belə eləyərdim. Yuxarı ilə, əgər ki, burayla bura keçid olsun deyə. Əslində bizdə, yəni burada xırda detallar yoxdur. Burada da olmamalıdır, yəni belənişinə. Yəni biz əslində baxsaq da oradan hər olmalıdır. Aşağıda oldu, amma onsuz da göstərməyəcək. Sadəcə bizə lazım etsin, nə lazım ki? Nəsə olsun. Yenə deyirəm, özünüz necə görərsiniz, elə də eləyin. Mən belə elədim, əsas oldu nəsə olsun ki, siz başa düşərsiniz. Belə. Buranı da belə görsənmək üçün mənim məqsədim buradakı kimi eləmək. Görsünüz, burada necədir? Yəni, ona bənzər bir şey olsun. Məndə daha mürəkkəb oldu. Belə dostlar. Mahnı da bayaqdan yax dayanır, yax oynayır. Bu nədir belə? Aha, deməli problem mənim internetimdədir. Amma necə olur ki, məndə problem olur? Bəlkə heç internet yoxdur. Belə, ümidvaram ki, xoşunuza gələr və biz bunu davam edərik, retipologiya edərik, tiksurasını edərik. Xoşunuza gəlməz də ki, Allah canınızı sağ eləsin, ən azından nəsə elədik. Çalışdım ki, nəsə edeyim, alınmadısa da heç nə olmaz. Əsas odur, işimiz yaxşı geçsin, özümüz yaxşı olaq. Belə dostlar. Sağ olun, salamat qalın. İnşallah gələn görüşlərə dək.